Dostlar, hazırda Sumqayıtdan Bakıya gedən yolda ağır bir yol qəzası var. Demək, iki böyük maşın toqquşub. Bir maşın göründüyü qədər ilə Aspetrola məxsusdur. İnşallah ki, içində yanacaq yoxdur. İkinci isə, bax, gördüyünüz yük maşınıdır. Və burada bir tıxac əmələ gəlib. Vay, vay, vay. Avtomobildə, hə, yük maşınında şişə olub. Bütün şişələr bərbat vəziyyətə qalıb. Nə vəziyyətdədir?